Delon. Delon. Delon xanım. Salam. Görünmüyorsan. Delon, bir elə görür bu taf. Elə görür bu taf. Delon. Bəli. Dar hazırdı. Bəli, hazırdı. Dəbələdi. Ayranaşı. Ayranatı? Ah, Delon. Bence bu tahtiyyat ağaya, dara ayrat etmişlerler, hə? Qasım ağa, gün bitir olubsa, nə xəbər? Deyibəm, dələk ölüb tapata. Rəis oldu. Hələ vəxtinə dalır. Hətmən mənə kod arıbsa. Alada ya, vəxtidə. Hətmən hüququn çoxalıb. Bax, deyirəm, bu bitdələr ha. O içi dövdəyəni dövdə. Duraqlar etsəsə idabba. Dur, daha rəddədi, qarrım elə qurra qurra elə ölürəm, dur. Da yoruldu, özün deyəcəm. Deyirəm, deyirəm, abba bir də qoxam təmi dərəkdət deyirəm, ha. Ya, burcuraq. Deyirəm, deyirəm, vabı aldım. Vabı aldın? Bəli. Bəhane? Hələ təhdid tabaya dedaklar. Bəs maaşı zahab olduq da. Bəli. Baba deyirəm hara bə? Bir dəqiqə düz. Baba adıdan ölürəm ha. Səbr elə. Kimə davurdur axı? Ey ha. Alo. Salam madar. Bacı xanım biz də maaşı zahab olduq. Bəli. Seçin sabah verəcəklər. Bəli, şirinisini də alacaq. Çəş. Olsun. Xodafız. Baba, deyirə, dəh vurba. Deyib, təhdib tabaya dedaqla. Nə fərq eləyir? Deyirə, mən adıdan ölürəm, ha? Bir dəqiqə düz, işim var. Salam. Təlim bacı, necəsən? Qasmağa maşın alıb. Yox, istəyir axşam alı da. Yox, baba, Rəşid ağa ilə gedəcəklə alalar. Muntaha Rəşid ağa idi, axşam bongahda olsun. Qasmağa gedəcək bongaha, baham gedələr alalar. Bəli. Çəş. Hələ xudafızlar, çünki abamın təzirdə, abəyə də zəhbürə cəyəm. Teyir, ha? Xodafız. Baba, deyirər, deyə tələt itər. Hələ rəq durmuyum ki. Sən işin yoxdur. Rəşid ağa öz olur. Deyirər. Axı, belə... Qasım ağa, mübarəkdir. Dəxil dəxil, sabah dəxil olur, ha, bunlar. Qasım ağa. Məsələn, nə haqdır? Dəxil dəxil, toxdur. Məsələn, neçə? Vətələn, bir milyon. Bir milyon? Hə. Ona məni səhibsən. Allah ilə vəti dətləğa deyə, hə? Qasım, axı bir milyonla maaşım belədə. Dətləğa deyə bir milyon. Baba, bir milyonla maaşın olmaz. Dətləğa deyə ol bunu. Onlar indi bir milyonu da çar-çarfa da verirlər. Dədir də, mən tatəxət dəbirəmdir. Batır iddirəm, o da xaridi batır. Qasım ağa, işin harada? Baba, bir milyona maaşın olmaz. Ədidir, niyə olur bura? Olar. Bir milyona bilinə əl arabası verər. Dəbədə, əllərin ağrı var, dədə. Bən bək gələyək, dədə. Ölüb də dələ var, otlar. Ara, baba, ara. Dədir də, bir tanə, axı, mən... Deyirəm, qoğul verdim, hətmə dəhmatını alam. La ya, qaldıq müsibətə. Qaldı müsibətə? Hə, dönə dəbi, dədik dəl, dəyə ölüb deyib alıb. Baba, bir dəyək ailəşir, mən niyə bilirəm, ailəşir. O da, ha? A, Mahmud, salam, Rəşidəm. Nəyə, bir dənə müştərim var, qarıqmaq sizə. Bəs ordasan da,
Bu ticarlık bu, hayır. Xuda olsun. Dedim. Gelək. Doğudan doğud, nədir? Mən gedim, dur. Mən tək qalıram. Təlifizə alaqam. Nədir? Xarada otur, ha? Çox gözəl pul gətiribsən. Xarici maaş. Həvəsə dedim, mən dedim. Takip edəm. Matı vadə dedəm, tedəm. Hələ bu sözlədən geçər. Rəşid adı, gör bir neçə əz var. Banda ütmən doğru varında. Bitmən? Canım, bitmənə maaşım verərlər. Da var yox budur mən o da, da. Təzə, bundan izafəmiz olsaydı, sən yanıya niyə gəlirdi? Deyirə baba da, ben lap dərdə bir bat edirəm, ha? Deyir, sən bilən görmü neyə bilirəm, Rəzi da? Silahat da oturdu. Başın düzlərsə ha, çürəyiniz yağdadır. Alo, selam Nusret'cim. Keyfin necədir? Məmnun, təşəkkür. Yaxşısan da, başın mənə. Maşının qalır. Satmayıb sanki. İşini müştəhəm var biləsinə. Nə qədir? Qalıq ayıqa, səri gəl buraya. Burada iləşib də ha. Mətələm biləyim, tez gəl. Xodafiz, xodafiz. Dəşik, dirək qədər qətək otur, ha? Sizə belə görün. Bu maşın dürlənsə, çürəz yağda. Amıda, aman da, ha? Dərdi deyən olsun. Cavab dərdi deyən olmasa ki, mən sizə deyəməyəm. Maşın... Bax, bu da, dərdi bir talit otur, ha? Yaran olma, yek-yekli. Dıx, bəb, dur. Amıda, daha nə zaman gəlir? Sizə bir çay çənə, ha? Niyə çay, bax? Əbə, iki dənə buraya çay yədir. Burak sən Mahmud ağa, sən bu geri əldən vermə. Öz canım, lap neç gələməm. Metrin neçə deyil ağa, əzizim əm. Sən onların işin olmazsa. Bir ki, mən ikidimən, söhbəti dəyək qardaş var. Rəşid var, qəmin olmaz. Mən istəyəm sənə neçə deyirəm. Bax, bu da, dəhdini tövdəyə et al, bax, ha, düd deyirəm. Az can, orada dək dörd təbəqə sən apartmanı bir sapman çıxadasan. Apartman yiçə tikərdi qardaş, mən götürəm mənə. Elə bizim dükkanından ikisi soğuyan daha. Qızıldır da, düd deyil. Girəndi baxaq, doğru edirək bax. Aha, gəldi, gəldi. Maşın gəldi. Bu deyil. Bəli, özüdür. Qasma, bir baxaq, görək. Bəli, görək. Baba. Ətər maşın daha. Deyil. Bu qadrıq olsun, sən gir. Ağacan, maşın demişəm, ha, maşın. Tədələx, o deyil, xəybəri, bir dirol et deyil, yəni o xərək. Çox ağrıdır, ha? Bax, bir tutuz, ya, bax sinə, ha? Aynası da var, ha? Aynası da var, hələ. Bax, bura, dəsmə qağazı qoq üstünə. Bu da belə. Çox qəşəkdir, maaşın yekdir. Nəsə salimdir. Rəngi də mitalik. Dətət, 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 buralıq, dətət. Rəngi də mitalikdir, ha, qızıl böyücükdir. Dətət, dəqə, dətə, bə. Səbirlə görüm hələ. Elə bu qədət, buralıq. Bir dəqiqə səbr elə görüm hələ. Baba, dətit, bən ödüb bayağı bir tərəfdə dəvrəyə baxıdan, al da bən. Qasım, bir dəfə də bir bax biləsinə, tələsmə. Dətit. Bir dəfə də bax sözə qulaq. Bəyə bən utağam. Bən bayağı bir tərəfdə bən. Hə, nədir, bəyəndiyiz? Sən maaşın zatı düzdür, çox baxmayam bu yana. Hi. Hey.
Aslanım çok bakma, maaşın zatı düzdü. Detay. Ha, nasıl sağlamdı? Ha, nedir? Beğendiniz? Oğlum nedir? Kasım ağa gelip beğene. Kasım, ha. Ne diyorsun? Beğendi? Dedi de ama, ödüp baktım, ödüp de beğendim. Döde alma. Ağa, Kasım ağa. Ha. Kardeş düzemeldi bak ha. Sonra bana ben delemiyorsan ha. Dedi de ama, utak derlerdi, baktım beğendim de be. Kasım ağa. Ha. Sonra demiyorsan ha, Raşit benim başıma böyük geçirdi. Demem dedin, bir de bu defa bana böyük koymayayım da. Raşit ağa, Kasım ağa beğendi. Mübarek, kesin gene tadım sana. Çok bağım dur. Kesin gene tadım sana. Kesin, kesin. Feri göre sen, kesin gene sana. Maaşı entike maaşındır, sen gez içeri ya, gez içeri ya. Ha Mahmut. Canım. Hacı. Seyçalı rahmetli bile razı vermiyorsan da ölüşecek bir bacanaktı. Canım bacanaktı ki bacanaktı da kardeşim diyorum ki. Ne seyçalı rahmetli bir bile razı verirsen? Rahat bu ikide komisyonu bir başsan git de. Ben komisyon istemem, musibete kalmayayım hocam. Ne musibete olmadı o bizi lan. Ne fark edilir ahi. Aa geç şey imzala. İmza buraya köyüm bitir. Bura bak, bura bak, bura imzala. Aa elə maaşım verdim bile ya. Yalnız sen sıralını geçtim ben. Verir, verir de ha. Sen imzala kardeş, sen imzala. Verir. O da. Dağ tebe, tidat. İmzala. O mübarekdir, mübarekdir. İyi yanda açtı maaşım renk. El verin, el verin. Doğuda da değil. Sağ olun, selamet dışı zersiz. Evet, içeri içeri yatır buraya. Abba, bu da var. Bir tane zaptı yok bu da, ha batıda. Canım, sen zaptın dedi işte o maaşım. Ben zaptı dedim. Çok zaptın hem ne de afı var. Zaptın da o maaşım kabul eladı da. Ha, ben de afı verin. Allah hayır edin. Yerim kaldım, yubandılar. Kızım, maaşını almak alsan da Ayşin. Baba korkmayın, bizim Raşit ağa da oradaydı. Şimdi beş tane maaşınla gelirler. Hey, gözüm su içmiyor. Yok. Ağacım, ben sen ne faribat vursan? Ağacım, şimdi Raşit ağa beş tane maaşınla gelecek. Bah bah, maşallah. Yüzüme bak, Allah nimetime çok şükür. Götürün hele üzüm yiyin, onları ötürün. Fevane, kızım cevap bu üzüm yok, o boş kaba cahsız. Ha, cahat apar gücünün göre. Kızım, Heymana kızım Allah'ın ağırmaz. Geldiler, maaşını cahdiler. Geldiler? Hayır, üzerine cahdiler. Durun, durun. Kasım, düş kurtar görev. Atıl mı dertin? Canım. Bak evin yıkılmasın, orada dedide ne dur atılar? Hay dede, ay dağıtım artık tutay beni. O da ha, o da ha. Basma, çok var ha. Basma, çok var. Takatçı ile kapıda, tabili yok de. Dövün ağır bir güzellik salım nözer değmezsin. Hem maaşınımıza hem kasma. Çok pahalı, dövün ağır. Ben de kapıda, ha tamam, tamam. Mersi. Ulan bu Çin Nasirettin şah zamanınla kalır. Hocam, batar maaşındı. Harcı da ha. Bu da mübarek bir mendi. Bir de gicaza buyurun. Hele Kasım ağa şirinisini de alacak. Bale. Bale. Elbette. Yani siz Kasım ağanı bir tane beslenenden korkudusuz. Baba beslenem nedir? Mahlut olan. Karım, karım, karım. Dur, Allah deyir. Apa idiyok o, tabak. Düz deyir, indi vakti deyir. İnşallah sonra. Hele buyurun, gedalı terebi teyitim, buyurun. Buyurun, geldim. Kasma, kasma. Sen başta tüsede saklayacaksan. Ben eyliyak deyir. Baba, tüsede tızanlar. Zahdin oğulanlar. Doğuk baba, de tallam hayata ben. Hala? Tallam hayata. Oğlum, bu hayata giren de. Kasma, bu ki kapıdan emlidi. Ha, baba. Baba yerleşmez Kasım'a. Baba bu niye böyle olmaz Kasım'a? Baba böyle olmaz. Hey böyle dört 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 bey bak. Dört dört bey bak.
İçeri giden de çakını kârın olur. Baba, siz tatili durak ab, ben talla bir tane siz hiç olmaz, hadi kaka. Dal döre. Geç sen. Döre de mi? Dörüp nereye taktın? Dört dörüp. Bu vadı bulun, hep dört duvar vayet dedi lan. Bu ne var abi ya? Dört, dört. Al, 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 dört, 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 dört. Ha, iki de. Gel bir tane. Dermanin getir açta. Gel, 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 gel. Kasım ağa. He. Bu rədd olan ne? Bura bak görüm. Deyini yapma dedim. Evde zancır mancırın var ya yok. Dedi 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 varıb da bak. Bunun əlacı odur. Fakat zancırlıyorsan biraz. Buradan geçen deyim. Dox baba. He. He. Geç zancırı yapkinle kıfırlayıp biraz. Ada talaba yeter ya. Olman yek şart adam salınma. Geç zancırı gel. Dedi dedi veya tırak kaldı darına. Bilatı bağlı o trap kadın. Daktı. Geç zancı geç de. Ama daktı da tıtı dövü. Basın ağa zancı geç de maaşını bağlayasınız. Yok babrut. Dert et. Bu ola bak. Evet özü düşük geç. Dert et de aldı. Dert et de dövü. Dert et de dövü. Dert et de dövü. Böte bağla ha. Böte bağla. De. De tıfırla. Tıfırla bu. Aha. Tıfırlı tal, aha. Böhtem tal da. Allah piti yiyip de. Tabire döv bir. Aha tal. Gel. Ve bere. Da bunu hisset. Da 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 Thank you.
qalada da badı xarab olur da. Hədi bir səhə batır aldıqda həzir edək bir et. Həyata verir. Görünmüyorsun, qasım ağa. Ne cəhətmişəm, səsin canın qızı. Deyirə xat, deyir, dəhbə təhdir. Sən çayını çənə, mən başına bir su tutam. Deyirə, batırı bəyəri tər. Çox qəşəkdir. Dəldi toxdur, dəldi. Ha, deyirə, tədələrə qətəkib, elə rahat adam, elə tədə, elə bir dələ, elə dədə. Deyirəm, qasım ağa, sabistinin biləsinə pərdə tikəm. Hə, deyirə, xob de. Bilirsən, yaxçı iş yürübsən, yekə maaşını alıbsan. Qəşək cadardır. Deyir, öldü bir təbatır aldım. Dedi, qoy bu daraqları, utaqları, adar, aba, rahat oldu da düdə bildirək, dedək dolabağa. Verə, ver bələ, tədə oldu, ver bələ. Tədə, ver bələ. Aha. Nə xeyr, bu Qasım adam olmaz. Deyirəm, yetim qalasın, saat ikidə də maşın yuvarlar. Özündən sonra yetdi evli qonşunu da narahat eləyirsən, amma maşını almışsan ya su quşu. Ulan be, sənin hüşün harada? Adı dəlam. Salam ağaca. Salam zəhrim ağrıdə salam. Və gecənin bu vaxtı maşın görülür, saat 2-dir. Hə? Adır ağa, bət də bilərim, təbii də bilərim. Orada dövələdə də qapı qapağı da, bət də bilərim. Ulan saat 2-dir, qonşular tamam yatıbdır. Gələn ikilin gedin eşiyə, görməmişim biri, görməmişim. Ah, indi bir bax gör, adama nə deyərlər? Tət bada, tit bürə. Gələn ikilin, ikilin görür. Tit bürə, tit bürə. Çəkərim. Tit bürə, tit bürə. Qız gəsən də görür. Tit bürə, tit bürə, tit bürə. Tit, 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 Başım, evi tezcənə sən, gələcək parki cəngəliyə badın cəyinə. Kimsə, badı kilidə. Demişəm, cələlə axşam çıxı parçaq. Baraldı dələdək, nə? Bəli. Dələ da var, dədi dəl bədir, ha, bax, bədi ilə bax. Yaxı. Otdu, bəd, dəl abadı ocura, bu ocura, bəd, ted dələ. Çəşim. Qasım ağa. Bəli. Savincı olmuşsunuz? Yə. Gələ sakinə qondu siz yataq. Salam ağa Vəli. Salam aleykum. Təzə almışıq, xarici maşındır. Muştunun borc olsun. Ağa Vəli, dət və deçilib lan. İstəmirəm. Dət və. Ağa Vəli, sən yedirəm. Ya baba, bini. Ağa Vəli, bu yedirəm. Oğur, baba, təbi. Yandırıq. Baba, təbi. Yandırıq. Təbi, buyurun. Qasım ağa. 3 saat evdən çıxıb. Həlim yetişməyib. Var. Nə ola bilər? Bəli. Bəli, öz maşınla gəlib. Çəş. Çəş. Hətmən cəlsələ deyərəm. Xadəfiz.
Səlim, təllə nə desən? Rəşidov evdə? Bunqa sax vurdum, bunqa da dəyindir. Qasımağa sütdən evdən çıxıb, hələ qarıya getməyib. Vəllə, heç bilmirəm nəyə. Əsən bilmirəm kimə zax vuram. Qoğacanı zax vurun. Xodafız. Lanet Ted olur. Geç diyor aslında. Geç de alıza ben aşıyorum. Ağaca da sandalı neyini sen getireceksin? Ya hitman neydi o zaman? Sandalı ne olsun? Ama evde sandalı neydi bu? Kasım, sen bunu tez getirken, biz de buradan muntazırız. Daha getirdik ama bir, iki, üç üzeri mi derdi bu? Kaç tane bunu gör. Tehdit et Talbahtın ha. Yeri tez buna yetişeceğiz oraya. Bizi koyma ha burada çeşitliğe. Gördüm. Qasım, beni öldün, beni işletmişsin. Dəbədə ha. Dət et. İtələy, itələy, tabba. Nə mənə itələy? Məndə bel buxum var maşın itələyə maşın. Ya da olur, itələy. İtələy. Ha! Alanda bunu iradın görmə. Biz 1 milyon aldı bundan artık maşın verin. Gözü gör etti. Ha! Ha! Anna! Ben bir açıyorum sana, getir! Ha bir de! Bir milyonu unutma herhalde be. Gelin burada gözlüğe sesini verirsin görürüz. Yani kaydedeceğiz. Buyurun. Davam, davam. Eyvah. Mecburum oğlum o ya. Dık be, dık da, bir de. Laf bile büyük burnumuz, burnumuz. Nefes geldi ha. Kasmaz değil de. Ah baba, deme de. Bak böyle bu. Ey yarra batan da bax. Tələn balam siz. Bir evə gəlir. Bərə batır alır. Görmə. İndi bir də bərə batır alır. Bərə deyir ki 100 lirə bu kötü vab aldı da. Deyir ki batır aldı. Elə bir səhv var. Vallahi da bir səhv yarı da bir batır. Axı baba dövdüb də batır axtar Allah qoysaq. Doğub da. Dürdü deyirlər batır axtar doğub olmaz. Axı da sən baba batır axtar Allah qoysaq. Bu təpədə batır təpədə aldı. Bu türde böyle de sebep et et idarede tatil edip de... Hemala git sen bu tarafa. Bahset Ali. Git sen nefesten düştük. Hara mı sen? Beni bassan duvara. Devam. Devam, devam, devam. Eyvah. Eyvah. Ah, eyvah. Mutlu oldum ha. Kasım seni görüm ne diyeyim olasın. Ah bu maşını gedib almışsan. Biz eşitmişik adam minər maşını. Şəhər çayından bu maşın bizi minibdi. Dəbədə o. Baba, bəd deyil bu. Bu, dətli təxsir bə, bu aldı. Bəd deyil baxı bə. Rəşid özünə baxıb sənə maşın alıb. Sən öləsən, mən burada olsaydım, ha canıvan dostum. Bu maşının puluna səni bir dənə otobusa üç şəmşəri gələrdi. Axı, nə mənə həşmə oğlu qanı kimi veribsən qabağına? Baba, elə o pula bu maşını verərlər də, ha? Rəşidəm oğlu. Əgər maaşın alanda babam burada olsaydı, görə pula nə məni alardı. Sən danışma, ha? Uşağını eləlisən, güncəsi ilə şərik olmuşsun, bu yazığın başına böyük qoymuşsun. Qasım bana bu qapını aşırı. Otur adı, aha, buyur adı. Bəh, bəh, bəh. Eyvay. İlə rahat maaşındır, ilə rahatdır. Əsən qimma oğun gəlmir. Gördünüz dəsbərmanımda necə idi da? Allah bilir, qıl oyan bu yanda idi. Mən də olsam xoşum gələrdə, şəhər sahilindən düdüş sürmüşsən burasam, biz itələmişik. Siz nə qayırmışsınız? Biz itələmişik, canımız gəlib. Piyada yeriyə cadınız, biraz da bu gətirir sizi. Acan, bəy içəriyə gəlmişsiniz? Gəlirim. Bəli. Dəbura, dəbura, bax, bu bator dəbərədir. İndi bir bax, ha, tabaq qal batır. Qasmağa, indi bunun heç kompanisi də bunu düzəldənməz. Düdü də? Bəli. Otdu da, tabayadı da tıxmadır, ha? Olsun.
tutduk be. Səhərə sən də dursaq burada ha Səməd ağa naləqaz oxuyacaq. Yığışdırın gedək baba da. Bəli, yığışdırın getsinlər Səməd ağa haqsız deyir. Dədiz kədəri bu tutdub da bəli. Kedo. Bağla. Bağla. Hayır belə baba, qol dağdı xarab olur Səməd ağa. Dağdı xarab olur. Xarabın nə mənası xarab olur? Geç baba dərd diliyə də. Ha, yerə zəng dilə. Baba kəlin bura yığışdırın va. Geç baba. Demə nə? Selam. Qasım özün sən? Varam da. Soğuk da bileme. Diyakçı da, sen de şilbazçılık eleme. Kulak as gör ne deyirem. Bak bir, maaşını akşam amad eləsən, getirəsən gedək ha. Yakçı. Dostumun Rəhmanın oğlunun hənasıdır. Bildin? Xeyr. Sən fəqət amad eləsən, mən gəlləm gedaq. Yaxçı, sağ ol oğul. Bura bax, deyirəm, amma hüşün başında olsun, ha? Hə, xudafiz, xudafiz. Mən bilməm bu maaşını haradan tapıqlar gətiriblər. Hələ bundan canını aparacaqlar. Cəmaatın düşən qabağına 0 kilometr. Maaşın gedək, bizim işinə deməm, zənci canadan qutulmuşu gəlirdi. Usta, İran Fatımdan ki, yaxsıdır. Ol, müştəriləri məskərəyə qoymur, nəsə? Oğlum, məskərə eləmirəm. La la, la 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 la, la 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 la, la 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 la. Uta, can. Uta bax düllənə bəlir və dödəldilər. Uta bunlar da vurur. Onlar olmaz belə. Baba ola dedi olban da. Hay belə. Sən qoymadın biz. Ha bir dəfə hay belə. Olsun. Yox, onlar da belə işimizi görə. Uta belə olub deyib hay belə. Əzizim, sən qoyma. Uta bax bura belə. Ha, gedəlim qutarım bəniyə bəhs eləyirik. Qutulur ağa, qutulur. Yubatma anda. Bir vaxtı bizə. Behzat, ağa Behzat. Maşallah, ağa Behzat. Necəsən, ağa Behzat? Ağan necə oldu? Azamın tazıdır, mən gəldim maaşına qoyur. Ha, yaxşıdır. İndi ev adam qalmır, elə işi də bunun qutulur. Yaxşı edir, indi qutulacaq gedək da. Budur. Bəli, mənə ayıdı. Dədi, iki yol getməz. Datıbağa türə döy, nə dedi, hə? Olmaz, mən bundan canı aparım bara. Bax, baba paşımızdan da artıqdır, ağa Besat. Geçkə minax, aqasımağa da sürsün, gedə. Getmir, getmir. Geçkə baba. Səhbələn, iki dənə gül var, olayı yapışdırım, sonra ged. Səhbələn. Bax, bax. Çox dədəl oldu, ha, adar. Çox bax, dur. Təhdib, ağa da təhdib. Qardım, deyim, bəlkə boğuşdur. Ağa da, qırıqdım, indi yara da. Yox, çırıqdırmıram, qan yandı. Dəst doğrumuzun yatırtmısan? Eyvah, ada yapmadı. Ada, bağıtda ha, dəhbətdir. Elə bir diqqli, itətə gələdək ha. Bu milət cinə yanmadı. Ağa da, dəhbət, çox bəbdür. Bağıtda da. Ağır həyadan gel. Baba davat da pıtıldı. Thank you.
Elami bakın kovu tırırdı. Elami ha. Necə? Olan bir girağa sakla görüm. Aa sakla. Bak atı bir an daha dertme. Beyim ay. Ver girağa sakla görüm. Adan olmuyor ahi. Baba necə olmur da? Adan kovu tırır. Bil bir daha. Kırılıp. Babeyle Allah bizim kömeğimiz olsun. Baba. Baba çekilin. Çekilin girağa. Çekilin. Çekilin girağa. Asaba biz işimi yapardık sen maaşını emin Allah'a eşyası yoktu bize kömek eli ya. Sakla ay kömek eşyası yoktu bize kömek eli ya. Ada ben değil bak baba. Öttürüldü da. Bu ne maaşını da almışsan bak. Ada da halidi da. Ha başın da işte. Dün tatil batırdı. Ha. Ağacan. Ya nagasın. Selam. Neden muhtu giyinipsiz? Pardon böyle. Selam öttür selam. Ne nemen olur ağacan? Doğru da o tap biter. Hadalet tap biter. Bu ne batı da alıp da böyle. Maaşın? Bette böyle. Batı be. Ulan sen de giysen alanı sen dolanırsan hiçbir cizadaya düşmürük. Deki mene nemen olur? Ne olacaktı ki? Bağdan soruş. Kasım, nemen olur? Öldür dertin. Aha. Baba ben sen niye nisiye danışırsan? De görüm nemen anı kırdı. Baba batarya tabi tabi. Ben toybunu duydum. Zeytine makine ki. Yaşı, ben sana bazlık eleme. Ha kurram kellen dağla. Valla, ben niye danışan ağacan? Ben neyim ağabey bu kokul maaşı sürmek başarı. Kişinin oğlu, beni bir tayfanın yanında bir pırlık eliyim. Demen dostumun yanında başka uzuyam ha. Ulan oldu sen bir iş söylesen üzüyen danınak gelmeye zalim. Ben? Hey, ben. Akı çiğan geçmesin. Ben maaşım başına ne oyun gelip? Ne oyun gelip? İtelamışık şehrin o başında kalıptı. Özüm de altı ağaç piyada gelmişim. Vay vay eliyen dün mi? Ol utanmısan? Yani sen altı ağaç, ağacını yerde sürüyüpsen. Utan. Raşit, danışmağın başar sende. Ben neyim ağaç? Dert, utapmadı bu batır aldı bere. Bu da bere aldı bere. Oğul, sen veren pulu asbab bazı da vermezdi la ha. Oh, dur dert. Ben tereddü edelim, tabii at bitirirler. Bir geldi de oğlu, tabii böyle. Raşit, böyle. Tardan. Böyle et. Qasım ağa, bənə yatmısan? Deyirəm, toxum dəlmir. Nə mən olub? Deyirəm, batvət böyük dedibdir. Niyə, nə mən olub? Deyirəm, matini deyirəm. Hoddaba dətvə batvət böyük qovuldu. Heç də o cür dəyil. Deyirəm. Hep pulup dedi, hep apırıp dedi. Niye? İstemsen maaşınız olsun. Onda cemaatin içinde nece başımızı qozarıq? Deyirler, ehde deyirler kötüden olbata yaxtıdı. Ama tedarat olma ha. Ben ki razı değilim. Qasım, bura bak görün ben yatmayacaksın. Dələb ada. Salam ağacan. Axı saat 3'de de salam olar yetim. Adar. Dağıtır abda. Cehenneme cora satsan. Ah bu saatte bak gör mamil olar. Durun gidin başıcı boyun yere yatın. Ve sehere ne olup de.
Durun görüm yalla. Durun. Ne menane saati sen? Adet bana tele. Kim açtı Zeyran? Uşaklar eşikte oynurdular, uşaklar açtılar. Kasım Ağacı neyle çöpler yaktı? Yaktılar, sağ ol. Zeyran, neyse sen? Var, sağ ol. Ne oldu? Tutulursan? Apardım maaşını sata. Hayf oldu da. Nem ne hayf oldu, terlan. Vallahi ile maaşın satılsa hoştu. Bilemize abir heyden sağ ol. Niye, neydi? Neydi? Maaşın derdi ki, cemiydi. Kul olanda... Kasım ağa durduğu yedi yeryem var. Ellerin ağrımasın maral. Göçüme geldim derdimi dedim. Zeyran şuhluğu elədim. Gayet ki baba neyin rahat olsan. Baba ne işin var? Götürür kızın yüreğine geldi. O geyim geldi yüreğine. Beni. Buyurun. Beni. Qasım ağa ne evde buyurun. Qasım ağa təsadüf eləyib. İnsanlar bir-biri sevsin, sevilsin. Qalmasın zülüşdə nə nifrət, nə kin. Azad quşlar kimi sürsünlər hala. Könüllərdə olsun hale zayay. Herkes özeye liniyir emeğin yesin. Hamı bu devrana baharın yesin. Bütün neden linçten çöme sürürsen. Güzel yer içten çamalsın.